di se shumë galova, o zemra folive, rinatës që takova, sa shumë kam cikle. Qastet që ti mi fale, më bënd të fluturoj, pa klumturi shumë dhivje, ajo na bëshka këto. Kanalıma hoş geldiniz. Mən bu günləri daim gələcək edirik Şaşbulağa bir günlük ziyarət eləməyə. Baxın, burada Şaşbulağın mənzərəsidir, görürsünüz. İndi isə biz Şaşbulaqdan sənin sular içməyə gəlmişik. Sənin suyu içib gedəcəyik. Gedək sənin suyumuzu içək. Görürsünüz, sərin sudan içdim və indi isə gedirəm. Bir dəfə deyəcəm. Edisi şunga galova, o zemra folive, rinatës që takova, sa shumë kam cikle. Qastet që ti mi fale, më bënd të fluturoj, pa klumturi shumë dhivje, ajo na bëshka këto.
şaşbulağa gəldik, daimcinin yanına gəldik. İndi isə qapıdan içəri giririk. Gəlin girək. Tık tık. Her yerim su olur, her yerim su. Geçtim. Geç, sen geç, telim. Həm dostlar, qəşin haşbulaq havasını alırıq və qarğıdal yeyirəm, gördüyünüz kimi. Təl də çay içir. Çəkirəm. Çay! Dara! Danış. Salam! Heç nə, heç nə. Hər birinizə salam. Salam dostlar. Hər birinizə salam deyirəm. Bu videoda bizə. La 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 la. Gəl. Gəl, dəxtə, dəxtə, çək. Çəkirəm. Salam. Salam indi. Biz burada çəki çəkdirmək istəyəndəyik. Çəki çəkdirmək demək istəməz. Dağdayıq. Başlaqdayıq. Kəndi öz evimizdək. O tərəf evimiz çox istidir. Çox bir yerdir. Amma bura çox sərinlik bir yerdir. Mən qağa daşa dırmanır. Gəl indi gəldək. Dostlar, gördüyünüz kimi. Çəkdim. Edisə şunga lova, özüm rafoliver, reynə
να το σωτακόβα σαν σουν καμσίκλε τσάστε τσο την υφάλε μόβον το φλούτου ροϊ ακλούν του ρίσουν δίλε